Salam, hörmətli qonaqlar, bu gün mən Masadlı qəsəbəsində şəxsi tikili, mərkəzi yolun yaxın, hər kəzdə 5 sotiyam torpaq sahəsinin üzərində inşa olunmuş evimizi mən sizə tanış edirəm. Verilən dəqiqədə evimizin otaqları ilə və evimizin kvadratla mən sizə tanış edəcəm. Sənədləri 4 sotarım tam sənətdədir. Bir sot da əlavə da torpaq sahəsi var ki, o yona da məhsuldan. Bax gördüyünüz kimi, bu artı qarvaza giriş hissəsidir. Burada gəlin ağac gül əkimi əkilib burada, yəni torpaq sahəsi. Yeri mərmərdən döşənilib, onu xatırladım sizə. Burada da gəlin ağac gül əkimi üçün əlavə torpaq sahəsi var. Bax belə bir gözəl bir sahəsi var. evin qabağındadır, yəni sol də sol tərəfinə də ağac gül əkimi üçün əlavə torpaq sahəsi mövcuddur. Ev bir daha xatırladım şəxsi tikilidir. Evimizin bax belədir görünüşü var, onu da göstərdim sizə və evimizin arxa tərəfində torpaq sahəsi var ki, 1 sot torpaq sahəsi də evimizin arxa tərəfindədir. O ilə də məsəl tanış edəcəm. Evimiz yaşayışlı evdir, 4 dövrəmə, qoşa daşdan inşa olunub. Qaz, su, işıq, mərkəzi kondisioner bunlar hamısı tam qaydasındadır. İndi isə evimizin arxa tərəfinə qısa göstərdim və bütün pəncərləri də birbaşa öz həyətinə baxır. Burada saxta gördünüz ki, balaca tox seçib dikilib burada tövlədi. Və burada da gəldə yəni, də əkin sahəsi mövcuddur ki, burada. Düz o divarın başından bax bu axı kimi bax bu evimizə aidddir. Burada da gəldə yəni, meyvə bağları da tərəvəz zərgəndə yəni, əkilib evin arxa tərəfində də qapısı açılıb ki, yəni arxa tərəfinə də istəyə görə oturub durmaq olar, qabaq tərəfinə oturub durmaq olar. Bax düz bu hasardan bax bu evimizə tam torpaq hamısı bə vaatdır. Burda arxa tərəfində sənəsiz torpaq bax, bu arxa tərəf düşür bu daşdan. Bax bu torpaq arxa tərəfə düşür, bu sənəsiz torpaqdır. Amma bu daşdan özü bax belənsinə hamısı sənəhdə torpaqdır. Yəni bir sot torpaq sahəsi əlavəsi var. Onu xatırladıbsa 12.5 sot yarım torpaq sahəsi üzərində inşalanıb. İndi isə evimizə çinə məsəl tanıdıq. Kanalımıza abunə olmağı, video bənmə unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah evü olmayan insanlar Allah Taala belə gözələ bəxşmet etsin. Tam yaşayış olan bir yerdir. Burada da görsənimsə 1 2 3 4 5 6 7 8 9 10, 10 daş kürsüdədir bax belə və geniş bir prekan mövcuddur burada. Buranın hissəsi sus plastiklə də bağlaya bilərsən. Onda xatırladımsa burada kombi sistemidir. Və əlavə olaraq kladovkasıdır. Yəni əlavə əşyalar da bura yığılır. Burada heç kombi sistemini onu göstərdim sizə. Və evimizin gəldə 2 dənə pəncərəsi qabaq tərəfə baxır. İndi isə evimizin içərisinə məhs tanıtdım. Burası evimizin giriş hissəsidir. Bax geniş, bax belə bir gözəl bir hol hissəsidir solda bir otaqdır, ikinci otaqdır, üçüncü otaqdır və solda salon zildir və mətbəxdir və burada yataq otağından arxa tor torpağa çıxışı da var, onu göstərdim sizə. Birinci növbədə evimizin qonaq otağına məhs tanış edir. Baq, belə bir gözəl bir qonaq otağı var. Evimiz aşağıda satıl, aşağısı satılır. Yəni alıcın istəyən nədirsə. Evimiz ümumiyyətlə 160 kvadratdır, 10 x hatırladım. Sizə evimiz 12-nin 14-ə tikil evdir. 3 otaqdır, amma yəni 4-5 otağın kvadratdır burada. Burada bax belə bir gözəl bir vint stent yığılıb. Burdan da birbaşa həyətinə pəncərəsi baxır. Onu göstərdim sizə. Ümumiyyətlə bütün pəncərələr öz, öz həyətinə baxır. Evimizin Hələ kəsmə daşları da gördüyünüz ki, hamısı qoşa daşla inşə olunub. Burada sağ tərəfdə yenə də əlavə olaraq burada belə bir geniş, böyük bir yataq otağıdır. Hardasa 30-35 kvadratlıq yataq otağıdır. Ona otaq hardasa 40-45 kvadratdır. Yataq otağı da 30-35 kvadratdır, onu xatırladım sizə. Bax, belə bir gözəl bir böyük yataq otağıdır. Burada da yenə də pəncərəsi gördüyünüz bir başqa səhətə baxır. Pəncərələr qoşa şüşə iləndir, belə şotqa ilə təsils olunub. Belə bir gözəl bir geniş bir koridor hissəsidir. Ümumiyyətlə mətbəxdir, otaqlardır, hamısı sanuzeddir. Bunların hamısı yetərincə böyükdür. Burada da böyük otaqlardan biridir. Yataq otağıdır. Gördüyünüz kimi taxta şpanerdir, kamotdur. Daxil olduqdan sonra görəcəyiniz də burda çox genişdir. Polu da möhkəmdir. Həttən artıq burada da pəncərəsi birbaşa öz həyətinə açılır. Bax, belə bir gözəl bir yataq otağıdır. Evin hündürlüyü 2.93 metrdir. Ümumiyyətlə evimizin e, içində zəre qalədə bir tikintisində zəre qalədə bir problem yoxdur. Kombi sistemi gördüyünüz kimi koridorda iki dənə də kombi sistemdə işlək vəziyyətdədir. Bütün kommunikasiya xətləri tam qaydasındadır. Bura is evimizin salonuzelidir. Bax belə bir geniş bir böyük bir salonuzelidir və xətalıq yeri istıb polla təchiz olunub. Burada istəyə görə yəni duş kabinada yaradı bilərsiniz. Yəni bura yetərincə həttən artıq. Demək olar ki, bir dənə yataq, buzaq kimi bu yerdə var bura. Hardasa 15-16 kvadratdır sanuzelidir və yaxud o brand ortaq elə bilərsiz. Əlavə olaraq burada koridorda sanuzerə də bilərsiz, 4 otaq da edə bilərsiniz. Bura isə evimizin mətbəxidir. Brand elementlər təchiz olunub və istipol da təchiz olunub. Bu gördüyünüz mətbəx mövdiyimizin içində qalacaq. Evimizin qiyməti isə 83000 manat satışı çıxır. Real alıcılarına sözsüz ki endirim olunacaq. Burada da kombi sistemi həm də istipol işlək vəziyyətdədir. Evimiz həm əşyalı, həm də əşyasız satılır. Yəni alıcının istəyinə asılıdır. Ətraflı məlumat üçün zəhmə vrə bilərsiniz. Kanalımıza abunə olmağı və növbəmi unutmayın. Yeni satışa çıxan növlərlə 1. noyabr. Siz tanış olun və siz evimizin sənədləri tam qaydasındadır. Birbaşa faraqad alıq satqıdı çıxarışı kubçadır. Bütün kommunikasiya xətləri də tam qaydasındadır.